Azərbaycan Ermənistanın təxribatı ilə bağlı BMT baş katibinə etiraz məktubu ünvanlayıb. Xarici İşlər Nazirliyi işğal olunmuş Dağlıq Qarabağ bölgəsindəki qanunsuz separatçı rejimin hesabatının BMT-də yayılması ilə bağlı xəbərə münasibət bildirib. Ermənistan BMT-də üzvlük haqqından sui istifadə edərək BMT-dəki nümayəndəsinin baş katibə ünvanladığı məktubunun əlavəsi qismində Azərbaycanın hazırda Ermənistan silahlı qüvvələrinin işğalı altında olan ərazilərindəki qanunsuz separatçı rejimin kağızını yayıb. Xatırladım ki, Ermənistan tərəfindən BMT, eləcə də ATƏT çərçivəsində qanunsuz separatçı rejimin kağızlarını yaymaq təcrübəsindən istifadə olunur. Lakin bu heç bir halda bu təşkilatların mövqeyini əks etdirmir. Ermənistan tərəfinin BMT çərçivəsində növbəti təxribatına cavab olaraq, ölkəmizin BMT yanında nümayəndəliyinin BMT baş katibinə etiraz məktubu ünvanlanıb və məktubumuz bu günlərdə BMT Baş Assambleyasının və Təhlükəsizlik Şurasının rəsmi sənədi kimi dərc olunacaq. Xatırladaq ki, işğal olunmuş Dağlıq Qarabağ bölgəsindəki qanunsuz separatçı rejim növbəti dəfə Azərbaycana qarşı təxribat törədib. Qondarma rejimin davamlı inkişaf məqsədlərinin həyata keçirilməsi üzrə könüllü milli icmalı BMT-də rəsmi sənəd qismində yayılıb. İcmal Qondarma Respublika hökumətinin demokratik və dayanıqlı ölkə qurulmasına, ölkənin iqtisadi, sosial və mədəni inkişafını təmin etməyə yönəlmiş ümumi siyasətini təqdim edib.